torpaqların yur ermənilərə təhvil verilməsindən gedir. Haqlıdır. Bu gün ölkədə yaşamaq olmaz. Mümkün deyil. Biz bunun haqlarına bir oda bilmərik. Alın bizi bu haqların əlindən, Türklərin əlindən. Bu siyasəti yürüdür. Dünyaya bu mesajı verir. Bəli, bəli. Ayıb düşünmək lazımdır. Mənim yadımda da uşaq var, bir hekayə oxumuşdum. Düşmən şəhəri mühasirəyə alıb, heç bir şəhəri girə bilmir. Axır casuslar göndərib içərdən bir əskəri satın alırlar və topların çaxmağını çıxardırlar. İndi məhz həmin siyasət yürüdülür. Həmin siyasətdir ki, indi silah alırlar, keyfiyyəsi silah alırlar, milyardlar qazanırlar və bizə çaxmağı çıxardılmış toplar verirlər. Yəni, həm iki sahədə, həm siyasət müstəvisində, həm hər süt müstəvisində bizi ermənilərin qarşısında əli yalın qoyurlar. Başqa bir məsələ, görün nə siyasət yürüdülür. Ölkədə vicdanlı, əqidəli, təmiz, mübariz insanların hamısını həbs atırlar.